Bu sənətkarların əsərləri keçiriksə, ədəbiyyatımıza bir sıra yeniliklər gətirir. Biz ağlar göstərir ki, yazıçının tərcümə halının öyrənməsini. İndi bu dediklərinin əsasında istəyirəm siz də münasibətlərinizi bildirəsiniz. Birinci sözü Samirə verilətdirəm. Samir, siz zəhmət şəkillərdən bura. Dünya görüşünə, yəni onun belə deyək də, dünya görüşünə təsir edir, yəni xeyli var, yəni genişləndirir. Çox zəngindir. Onu bilmədən təlim prosesindən müəllim və şagird istiqamətləndirən mühüm amillərdəndir. Azərbaycan dili təliminin əsas məqsədi. Azərbaycan dili öz söz ehtiyatına görə fikri ifadə çox zəngindir. Onu bilmədən digər fənləri lazımi səviyyədə mənimsəmək. Həmən boş vaxtlarımda telefonla müxtəlif sosial şəbəkələrə girirəm, boş dərsimi oxuyandan sonra. Yəni tez orada da nəsə bir baxandan sonra boş görürəm ki, yəni elə mənə uyğun bir veriş olsa, yəni başlayıram bu telefonu almağa, məsələn.